Səfərbərlikdən təxriz edilmiş şəxslərin qəbulunun keçirilməsi, onların müraciətlərinə vaxtında və obyektiv baxılmasının təmin edilməsi məqsədilə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun müvafiq əmri ilə yaradılmış komissiya veteran adı və yaxud veteran kitabçasının verilməsi səlahiyyəti verilməyib. Xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov deyib. Buna görə də vətəndaşlarımızdan xahiş edirik ki, bu məsələ ilə əlaqədar müraciət etməsinlər, nazirlik rəsmisi bildirib. Türkiyə Qaradənizdə batan Rusiya gəmisinin 5 üzvünü xilas edib. Qaradəniz sahilində batmış Rusiya gəmisinin azı 2 üzvü həlak olub. Anadolu'ya istinadən xəbər veririk ki, bu barədə Türkiyənin Bartın vilayətinin qubernatoru Sinan Güner bildirib. Batan gəminin göyərtəsində 13 nəfər olub. Onların hamısı Rusiya vətəndaşlarıdır. Hazırki ana qədər 5 nəfər xilas edilib. 2 nəfərin meyidi aşkarlanıb o deyib. Qubernatorun sözlərinə görə hazırda daha 6 nəfərin xilas olunması əməliyyatı davam etdirilir.